Ölkənin şərqində şiddətli döyüşlərin olacağı gözlənilir. Bu barədə Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç Kanal 24-ün efirində deyib, Rusiya silahlı qüvvələrinin oradakı şəxsi heyətinin sayı sürətli qələbə üçün kifayət etməyəcək. Qoşunlarımız artıq hərəkətə keçiblər, çətin döyüşlər olacaq, ən böyük təhlükə Xarkov, Kramatorsk və Slavyanskadakı dinç əhali üçündür. Xarkov sakinlərinə çox diqqətli olmağı tövsiyə edirəm deyə Aristoviç əlavə edib.